Azərbaycanda mövcud qanunvericilik məmurun biznes fəaliyyəti ilə məşğul olmasını qadağan edir. Amma məmurlarımızın böyük əksəriyyəti bu qadağanı görməzdən gəlməkdədir. Son illər isə vəzifədə olan məmurların əksəriyyəti şəxsi biznes sahələrini açıq şəkildə genişləndirməyə başlayıblar. Belə məmurların biri də Milli Məclisin birinci çağırış üzvü vaxtilə Prezident Administrasiyası Ərazi İdarə Etmə Şöbəsinin müdürü və hazırda Azərsu Tikinti Açıq Səhmdar Cəmiyyətinin sədr vəzifəsini daşıyan Yusif Hümbətovla bağlıdır. Asfak.com-un əldə etdiyi məlumata görə Azərsu Tikinti Açıq Səhmdar Cəmiyyətinin sədri Yusif Hümbətov Bakı şəhəri Nərimanov rayonu Ziya Bünyadov prospekti 29 ünvanında ümumi sahəsi 1300 kvadrat metr olan bir mərtəbəli anbar tikdirir. Paytaxtın ən bahalı rayonlarından birində inşa edilən anbarın hazırki bazar qiymətinin bir neçə milyon manat olduğu deyilir. Qeyd edək ki, ölkə mətbuatında Yusif Hümbətovun adı Azərsu Tikinti Açıq Səhmdar Cəmiyyətinin əmlaklarını ələ keçirməkdə hallanır. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.